Həyatda çox az yer tuturam başqasının haqqına gəlir. Bu evdən, tərbiyədən, valideyndən gəlir ki, onu görəndə çəkir uşağı bu tərəfə ki, uzaq dur falan. Aldığım reaksiya biz nə olur? Azərbaycanlılar öz inkişafına pul xərcləyir ki, güya. Deyir ki, Azərbaycanlı bir insan depressiya düşəndə çağırdığı adam bilirsən kim olur? Öz səviyyəsində problemi olan adam. Bu sualı siz mənə 3 il əvvəl versəydiniz, mən insanları, cəmiyyəti yıxıb sürəyəcəydim. Cəmiyyətin problemlərini daha çox fikirləşirsən. Çünki sənin övladın orada böyüyür. O cəmiyyətin içində mən istəyirəm uşağım böyüsün. Ailənizin də sizə borcu yoxdur. Biz öyrəşmişik ki, əlilliyi olan insanlar klasik dinlərə inansınlar da. Məsələn, 10 dənə əlilliyi olan şəxsdən 9-u dindardır. Salam, mən Hüseyin Ağayev, üzləşməyə baxışsınız və bugünkü qonağımız fiziki məhdudiyyətli şəxs. Salam, xoş gəldiniz. Salam, xoş gəldik. Özünüzü təqdim edə bilərsiniz. Əlbəttə, Murad Məmmədov, təlimçi və coach fəaliyyəti ilə məşğulam. 34 yaşım var, Bakı şəhərində yaşayıram. Fiziki məhdudiyyət hansısa qəzadan sonra oldu, yoxsa bu anadan gəlməkdir sizdə? Bu sualı verəndə mən hər dən zarafat edəm, yox, atadan gəlmədi. Yəni, doğuşdandır, bəli. Məndə hansısa qəzadan sonra yox, doğuşdan əlillik var. Belə. Fiziki məhdudiyyətdə olduğunuzu ilk hansı yaşlarda dərk etməyə başladınız və bu ilk zamanlar sizə necə təsir edirdi? Mənim indi 34 yaşım olduğunu nəzərə alsaq, xeyli vaxt keçib yada salma lazımdır ki, ilk dəfə nə zaman fərqinə, yəqin ki, məktəbə gedə bilməyəndə fərqinə varmışam ki, fərqlənirəm də, əlilliyim var. Məktəbə gedə bilməmişsiniz də, bəs sizə olan öz həm yaşıdlarınız, həm uşaqlıqda bullying və ya depressiya düşdüyünüz vaxtlarınız, sizə qarşı olan münasibətlər necə olurdu və necə qarşılayırdınız bunların hamısını? Deməzdim ki, belə uşaqlığım belə bullyingdən keçib, yox, əksinə mən kifayət qədər aktiv və öz imkanlarım daxilində maksimum digər uşaqlarla bərabər uşaqlıq keçirməyə çalışmışam. Mən xatırlayıram ki, mən gəzə bilməsəm də iməkləyərək düşürdüm blokun qabağına və məhz uşaqlarla oyunlar oynayırdıq. Yəqin ki, belə olub bir neçə dəfə, bəli, məsəl üçün, şey olur, uşaqlar bir-birinə dalaşanda maksimum onu incitməyə çalışır da, qarşı tərəfi də. Mən də bir-iki dəfə uşaqlarla dalaş, sözüm düz gəlməyəndə, bir-birimizə xətirə edəndə, əlilliyimlə bağlı məhər şey eləyiblər. Səndənə zəif nöqtəmə vurmağa çalışıblar. Ay, sağ ol, bax belə. İlk dəfə əlil arabasına oturduğunuz və qoltuq ağacı istifadə elədiyiniz vaxt keçirdiyiniz hisslər. Məndə əslində hekayə belə standart deyil, maraqlıdır ki, mən 15 yaşına qədər o dediyiniz heç birini istifadə eləməmişəm. Sadəcə yerdə yemək eləmişəm, yemək gəzə bilməmişəm 15 yaşıma qədər. Səbəb əlilliyim. Psixoloji olaraq bunu istəməmişsiniz, yoxsa? Mən siz başa düşdüm, nə deyirsiniz? Yox, mən onsuz da ortalama qoltuq ağacından heç istifadə edə bilməmişəm fiziki olaraq, yəni mümkün olmayıb bu. Əlil arabasına gəldikdə isə, bilməm, bunu yəqin ki, ailə recommendation eləməlidir də ki, sən bunda oturmalısan falan. O, yəqin ailəm əslində bir nöqtədə mənə təklif elədi əlil arabasından istifadə etmək. Onu bu arada adı indi şeydir, təkərli oturacaq. Təkərli oturacaq istifadə etdi və söz atdılar mənim reaksiyamı bilmək üçün. Bilməm, maraq göstərmədim. Yerdə yemək eləmək mənə daha okey idi. Yəni, ona görə 15 yaşımda ilk dəfə qoltuq ağacından istifadə etmişəm, arabadan yox. İstifadə edib çölə çıxanda qəribə gəlirdi. Yəni ki, özümə də qəribə gəlirdi, başqalarına da qəribə gəlirdi. Belə sadəcə qəribə gəlirdi. Utanırdım da, yəqin ki, utanırdım ki, mən bunlarla gəzirdim. Əl arabasından nə vaxt istifadə elədiniz birinci dəfə? Əl arabasından heç mən ümumiyyətlə istifadə eləmirdim. İndilərdə almışam təzəlicən özümə ki, daha komfortlu, məsəl üçün, molların içində özüm üçün gəzmək üçün, nə bilim. Daha rahat. Daha rahat, daha komfortlu da, qəşək. Boyum da biraz nisbətən artır, restorandan piştaxtasın daha rahat.
Ona görə əl arabasından istifadə edəndə təzə yenilik üçün istifadə etməyə başlamışam deyə və indi də o mövzularda kompleksim falan yoxdur. Yəni o əksinə özüm öz istəyimlə araba almışam özümə belə. Az öncə söz dediniz ki, məktəbə gedə bilməmiş. Bəs təhsiliniz, mən sizə biraz araşdırmışam, sizdə bank karyerası hətta var. Bəli. İndi motivation coach olaraq çıxış edirsiniz və bu necə oldu ki, məktəbə getməyən adam bu qədər bilik, savad və bu işləri görür? Bəli, bəli, bəli. Məktəbə gedə bilməmişəm, doğru deyirsiniz, gəzə bilmədiyimə görə. Gəzməyə başlayandan sonra da mənim ilk hədəfim pul qazanmaq idi. Özümü belə deyə də həm yaşıdlarımla eyni hiss eləmək istəyirəm. Hətta əslində heç həm yaşıdlarım universitet fikirləşir həmən dövrdə. Mən nəsə uşaqlıqdan ümumiyyətlə müstəqil, azad olmaq, ümumiyyətlə azadlıq olub həmişə mənim fetişim. İstənişən nə qədər çox azad olsam, o qədər heç kəsinə asılı olmamaq. Bax, belə bir məndə xüsusiyyət var. Heç kəsinə asılı olmamaq ideologiyası var. O da yəqin ki, uşaqlıqdakı asılı olmaq şeyindən ilə gəldi. İndi tam onu istəyirəm. Hə, bəlkə kompleks olub ona görə. Hə, və indi fikrimi toparlanan, bəli, mən məktəbə gedməməmə baxmayaraq, mən hamı necə səhər durub əyini giyinib universitetə gedəndə, mən də hər gün səhər əynimi giyinib təlimlərə gedirdim. Müxtəlif təlimlərə. Bəzən dəxli olmurdu mənim peşəmə, yəni marağında olduğum sahəyə, amma yenə gedirdim o təlimlərə. Mən yəqin də yüzlərlə informasiya qəbul edirdim. Təlimlərə gedirdim və orada ya elə belə də təlimlər deyildi. Beynəlxalq dərəcə mütəxəssislər gəlirdilər. Qeyri-hökumət təşkilatına üzv oldum mən 19-20 yaşımda. Və başladım, yəni hesablaya bilməyəcəyim qədər çoxlu təlimlərə getməyə. Bu təlimlər mənim məktəbdə öyrənmədiklərimin artıqlamasını öyrətdi. Və bu dəfə əksi oldu. Mən yəni yaşlılarımdan daha çox dünya bilgisinə, ətraf mühit bilgisinə sahib olmağa başladım. Və elə bu təlimlərin birində də mən bank təlimlərinə gedirdim və layihə idi əlilliyi olan şəxslərə orada bank işini və s. öyrədirdilər. Və mən də o təlimlərdə çox aktiv oldum və özümü doğrultdum və deməli layihə təşkilatçıları da gördü ki, okey də yəni bu adam bankda işləmək potensialına sahibdir və 34 nəfərdən 2 nəfərə işləmək şansı verdilər bankda və o 2 nəfərdən də bir mən oldum və beləcə mən hələ də doğrudan da heç məktəb attestatı olmayan bank işçisi görməmişəm, beləcə məncə yəqin ki nadir şəxslərdən birinə çevirəm. Çox əzmkarlığıma görə, bilirsiniz məsələ nədir bəy, mən bəzən bir təlimə getmək üçün bizdə ölkədə ictimai nəqliyyat indi biraz uyğunlaşır da əlilliyi olan şəxslərə. Vaxt var idi, deyildi və siz təsəvvür edin ki mən cəmi 3 dayanacaq getmək üçün mənə uyğun nəqliyyat yox idi deyə mən sağa sola belə fırlanırdım az qalı dəxilsiz nə bilim kənar regionları ki o nöqtəyə gedim və bütün bunları mən yıxıla-yıxıla, necə deyim, əziyyətlə eləmişəm də və sözümü ona gətirən ki, siz soruşursunuz ki, necə oldu, belə oldu. Yəni ki, sən onsuz da neysə əziyyət çəkəndə sənin qarşılığını verən insanlar deyil də. İnsanlar vermir də, onsuz da kainat verir sən əməyivin müqabilini də. Ona görə də, yəni, mən belə qazanmışam hər şeyi. Kainat verir. Bəli, bəli. Yəni, bu yerdə toxunmaq istəyirəm dini inancımıza. Bəli, bəli, bəli. Din inancınız nədir və nəyə inanırsınız? Mən bu ən çox verilən suallardan biridir. Bir dənə də əslində mən düşünürəm ki, bu çox maraqlı məqamdır ki, mən toxunmalıyam. Biz öyrəşmişik ki, əlilliyi olan insanlar klasik Allaha inansınlar ya da klasik dinlərə inansınlar da. Çünki düşünürlər ki, o kömək eləyə bilər də, o acizdir və s. Mən belə görmüşəm, ən azından ətrafımda olan, məsələn, 10 dənə əlilliyi olan şəxsdən 9-u deməli, dindardır. Mən əslində həyatımda elə görməmişəm. Mən tam əksini görmüşəm. Bir 10 nəfər tanıyıramsa, əlilliyi olan insan, hətta ən ağır versiyasında, yəni gəzə bilməyən belə insanlar, yəni çölə çıxa bilməyən, cəmiyyət içində ola bilməyən adamlar, tam əksinə Allahdan daha uzaqdır. Çünki içində bir nifrət bəsləyir ki, niyə hamı belədir, mən belə deyiləm. Siz Bakıda, Azərbaycanda doğulub. Azərbaycanda, hə. Qəribədir. Mən heç tam əksini görmüşəm. Mən yəni tanıdığım bir 5-6 nəfər elə insan sayaram və hamısıyla da söhbət eləmişəm. Onda belə məsələdir. Ki, hamısının inancı tam əksidir. Yəni, günahlandırır. Okey, ehtimal nədir? Ehtimal mənim ağlıma gələn nədir?
siz az əlilliyi olan insan tanıyırsınız, ola bilər. Ola bilər. Mən isə yəni ki, həm də bu sahədə çalışıram deyə QHT-də yəni minlərlə əlilliyi olan şəxs tanıyıram və o nisbətdə artıq əksəriyyəti mənim üçün mənə rast gələn insandır. Bəlkə hə ola bilər. Çünki əksinə əlilliyi olan insanlar deyir ki, bu bir sınaqdır da. Yəni bu sınaq kimi görürlər və Allahın verdiyi sınaq kimi. Bəs siz necə görürsünüz? Amma mən okey bax mən deyim indi dini inancım nədir? TikTok izləyəcəm, rahatlansınlar. Əslində, onlar mənim cavabımdan çox da razı qalmayacaqlar. Nəyə görə? Çünki mən onların istədiyi cavabı, onlar istəyir ki, dinən ki, Allaha inanmırsan ya da inanırsan. Bu, belə bir cavab istəyirlər mənə konkret. Hamı bunu istəyir. Məsələ nədir? Mən indi bir şeylər danışacağım. İzləyicilər özləri qənaət çıxardır, qənaətə gələrdir nə istəsələr. Və mən düşünürəm ki, bizim bu həyatda iki rolumuz var. Bir, öz həyatımızda oynadığımız rol. Bir də kainatın ssenarisində oynadığımız rol. Bu nə deməkdir? Məsələn, mən indi nəsə bir belə bir davranışlar sərgiləmişəm və mən bugün 10 manat pul itirdim. Düzdür. Küçədə gedəndə cibimdən pul itirdim. Düşdü, itdi. Siz də 10 dəqiqə sonra həmən yolu keçirsiniz və 10 manatı tapırsınız. Mən nəyə dedim? Mən öz həyatımda pul itirdim. Sizin həyatınızda, kainatın həyatında, ssenarisində də sizə pul qazandırdım da mən. Düzdür. Yəni, düz deyin, deyəcəksiniz ki, bu sənin cibindən düşməyə də bilər. Okey, amma məndən üçün də faktor olar. İndi söhbət məndən gəl. Yəni, mən düşünürəm ki, təsadüfə heç yoxdur da. Çox maraqlı bir belə ssenari gedir və istəyirsiniz bunun adını, nə bilim, Allah qoyaq, istəyirsiniz enerji qoyaq, istəyirsiniz kainat qoyaq, istəyirsiniz, nə bilim, Budda qoyaq, nə qoyuruq qoyaq. Mən düşünürəm ki, maraqlı bir ssenari var. Söhbət orada konkret klasik dində hər şey bizim üçün yazılıb. Bizim tarihimiz çoxdan yazılıb falan demirəm onu. Yəni, mən düşünürəm ki, söhbət əgər təkcə desək ki, biz elmlə getsək, elm haracan gedir? Qara dəliklərə qədər gedir. Qara dəlikdən o tərəfə gedə bilmir də elm. Düzdür, okey. Mən necə qara dəlikdən o tərəfə gedə bilməyən elmə güvənib deyə bilərəm ki, hər şey sadəcə fizikadır, hər şey sadəcə elmdir. Mən bu cümləni desəm, özüm-özümə soru şübhələyəcəm, əminsən sən dediyinə. Amma o birisi tərəfinin adını mən qoymayacağım, qoymaq da istəmirəm ki, din varmı, Allah varmı, varsa adı nədir, necə formadadır. Amma bu dünyada heç nə təsadüfü deyil. Bu dəqiqdir. Hı-hı. Bu dəqiqdir. Yaxşı, belə başa düşdüm ki, din inancınız yoxdur. Yox, din inancım qətiyyən yoxdur. Əslində, bayaqlarım, siz bir məqama toxundunuz TikTok-dakı izləyicilər. Hə, bəli, bəli. Doğrudan da insanların ən çox biraz tanınandan sonra insanlara qarşı olan sualı hər şey budur da. Yəni, dindarsan ya yox, inanırsan ya yox, kafirsən yoxsa bəli. Allah yolunda olan adamsan. Bəli, bəli, bəli. Və insanlar dərk eləmir ki, o heç bir kafir belə olsa, dindar olmasa belə, ateist belə olsa, o insani xarakterinə, xasiyyətinə, insanlığına onun heç bir aidiyyəti yoxdur. Niyə görə sənin hansısa bir dini inancın kimisə maraqlandırmalıdır əslində və izləyicin sənə ona görə dəyər verməməlidir. Sənin gördüyün işə görə, sənin gördüyün ya xeyir işdən, ya motivationdan, ya hansısa bir faydalı, cəmiyyətə faydalı ola biləcək bir işindən sənə dəyər verə bilər və hansısa bir rəy verə bilər. Mən açığı səmimi etiraf edirəm, mən belə şeyləri çox təbii qəbul edirəm. Yəni, insanların kimisə dini inancına görə dəyərləndirməsini, sorğulamasını, yəni okey də, yəni mən heç vaxt nail ola bilmərəm ki, dünyada insanlar hamısı mənim könlümcə olan bir ideologiyada olsunlar da. Ona görə çox təbiidir. Bax, əslində elə bayaq dinlə, tanrı ilə bağlı olan sualın cavabı da bax burada gizlidir. Mən düşünürəm ki, mən ümumiyyətlə balans nəzəriyyəsinə çox inanıram, tapınıram, o balans nəzəriyyəsinə yaşayıram. Kainatın o qədər özünün mükəmməl bir balansı var ki, mən düşünürəm ki, həqiqətən də o yaxşı olan şortu giyinməz düşüncəsində olan insanlar da lazımdır bu dünyada. Çünki hamı kosmosa getsə disbalans olar, okey? Yəni, hamı Einstein olsa disbalans olar. Ya da Azərbaycanın əhalisinin də təhsillisinin ya da nə bilim IQ səviyyəsi yüksək olan əhalisinin sayı da digər məsəl üçün hansısa ölkələr kimi çox olsa yenə disbalans yaranar. Ətrafdakı insanların sən küçədə gəzərkən hansısa bir çöldə, restoranda və digər ictimai yaşa obyektlərində olduğun zaman sənə olan qəribə baxışları varmı belə bir baxışlar? Varsa sən narahat edirmi? Bu sualı siz mənə 3 il əvvəl versəydiniz, mən insanları, cəmiyyəti yıxıb sürəyəcəkdim. Deyəcəkdim ki,
Onlar bizə diskriminasiya edirlər əlilliyi olan insanlara falan. Bəli, əvvəllər narahat edirdi cəmiyyətin əlilliyi olan insanlara küçədə, ictimai yerlərdə olan münasibəti məni narahat edirdi. Sual verin, niyə? Çünki onda narahat olmaq istəyən bir murad var idi. Yəni, nəsə səni qıcıqlandırırsa, deyən, sən qıcıqlanmaq istəyirsən də. Ona görə də əvvəllər bəli narahat edirdi, amma indi mən narahat olmuram. Bəli, çox narahat edir. Həqiqətən, yəni, küçədə yəni, insanlara mübahisə belə elədiyim olub da buna görə. İkində baxsan da olur da. Çünki doğrudan da bir qəlbə baxırlar. Amma sən öz beynini dəyişdikcə ətraf da dəyişməyə başlayır və məsələn da deyil ki, yox, 3 ildə Azərbaycan əhalisi əlillik mövzusunda marifləndilər, aydınlandılar, hər yan çiçəkləndi, yox. Bəlkə də elə vəziyyət eynidir. Amma mən artıq özüm, həyata baxışım köklü şəkildə dəyişib deyə son 2-3 ildə. Ona görə indi narahat eləmir. Çünki mən başa düşürəm də insanları. Yəni, bax, bir insan səhə baxırsa, bu iki dənə səbəbi var. Ya görməyib belə şey baxır, ya da etik qaydalardan məlumatlı deyil. Dırnaq arasında desə, mədəniyyətsizdir. Bu iki səbəbin heç birində mənə dəxli yoxdur. Okay. Fikir vermirsən də sadəcə. Ya, bir insan mədəniyyəti yoxsa, mən neyinib küçədə oturub, indi ona əxlaq dərs keçəcəm. Hə, sana 5-10 dəqiqə içində mədəniyyət öyrətməz. Çoxsam, öpürəm, mən getdim. İndən sonra daha yaxşı baxacaq. İndən sonra dünya. Yoxdur da belə dünya. Bu da mənim problemim deyil. Görməyibsə də, yenə də belə baxan, hətta haqqıdır da baxsan, adam öyrənmək istəyir ki, bu necə hərəkət edir o. Şey olur da, yəni ki, mən... Və sənə baxıb analiz edib, sabahlarım digərinə baxanda artıq ondan şey olmayacaq da, onun üçün normal gələcək və təəccüblü gəlməyib. İnsanın təəccübdən doğan baxışı, yəni dediyim kimi də bu biraz refleks rol oynayır da. Yəni, tək fiziki əlillərə qarşı biz təəccüblənmirik ki, normal insan görə bilərik. Hansısa bir geyimi bizə baxmağa məcbur eləyə bilər. Hansısa bir davranışı məcbur eləyə, saçının yəni, rəngi falan. Yəni. Fərqi yoxdur, yəni bu əlil olsun, yoxsa fiziki məhdiyyəti ya da normal bir şəxs ola bilər. Yəni baxa bilərik. Biz zillənib də bir 10 saniyə, 15 saniyə analiz eləyə bilər insan. Skan eləyirik də belə də. Bax, mən sizə sual verməzsən. Siz küçədə uçan avtomobil görsəz, baxarsınız. Uçan avtomobil, əlbəttə ki, baxaram. Zillənib baxaram. Uçmasa belə çox gözəl bir maşınlarını zillənib baxaram. Çünki mən ona qarşı marağım var da. Yəni. Bax, əlilliyi olan insanlar da, bu vaxta can əlilliyi olan insan görməyən şəxs üçün uçan avtomobilə bərabərdir. Yəni ki, o deyir ki, o bu nə tər gəzir, o bir də görür, necə mənlə eyni restorana gəlib bu. Görməyib axı, izah edə bilirəm. Yəni ki, və ya uşaqlar, uşaqları götürə, balaca uşaqları. Balaca uşaqlar, mənim əvvəllər çox ciddi kompleksim var idi buna qarşı, uşaqların. O evdən tərbiyədən, valideyindən gəlir ki, onu görəndə çəkir uşağı bu tərəfə ki, uzaq dur falan. Mən məsəl üçün elə şeylər rastlaşmışam. Çox pisimə də gəlib ki, yəni ondan qaçırdır da, yəni öz uşağın, ondan uzaqlaşdırır. O cahil valideynlərdə olur. O say çox azdır. Elə bir ciddi bir problem. Mən özüm əlilliyi olan şəxs olaraq küçədə bütün günü aktiv gəzən biri olaram. Mən belə bir şey görmürəm gündəlik olaraq. Bir iki dəfə bəlkə açıqsa görmüşəm. Belə bir problemi yoxdur onsuda. Ciddi bir problemi yoxdur. Marifləndirmə gec gedir. Ya bununla hamısı əslində məktəbdən başlayır. Birinci valideyn, ikinci məktəb, müəllimlər bunun haqqında danışmalıdır. Nə qədər bu uşağı təbliğ eləməlidir ki, sən bu insanları, əlilliyi olan insanları görəndə sən buna normal yanaşmalısan, eyni qaydada hamı kimi yanaşmalısan. Yəni, nə artıq, nə çox nəzakətivi göstərə bilərsən, kömək eləyə bilərsən, amma bu yoxdur da. Məsəl üçün, mən onu görmürəm və mən bunu rahat eləyir. Yəni, mən yaşadığım o cəmiyyət sən deyirsən, bayaqlarım ki, ya marifləndir, ya qəbul elə də. Mən düşünürəm ki, biz hər şeyi müdaxilə eləyə bilməliyik də. Yəni, biz ancaq özümüzün səlahiyyətlərimiz qədərinə barmaq eləyə bilərik də. Ondan o tərəfə biz biraz rahat nəfəs almalıyıq da. Yəni, okey, mən elədim, necə olacaq bilmirəm. Mən bu podcastı çəkdim, efirə verdim. Buradan kim marifləncək, necə marifləncək? Mən özüm həqiqətən də öz işimi ustalıqla görürəmsə, qalanı məni narahat eləməməlidir. Yəni, ay, bizdə niyə belədir əhali? Okey də, yəni ki, və... Sən öz işini gördün ki, uzadan dincəldi, relax oldu. Sən valideyn deyilsən. Aha, düzdür. Mən valideynəm. Bəli. Mənim düşüncə tərzim helə olmağın səbəbi də bəlkə də mən valideyn olmağımdır. Ola bilər. İnşallah sənlə valideyn olandan sonra artıq cəmiyyətin problemlərini daha çox fikirləşirsən. Çünki sənin övladın orada böyüyür. O cəmiyyətin
içində mən istəyirəm uşağım böyüsün. O düşüncələrindən istəyirəm. O məktəbdə mən istəyirəm, mən də öyrədirəm uşağıma, deyirəm, indidən deyirəm. Amma məktəbdə də deməlidir. Tək valideynin tərbiyəsi ilə böyümür axı uşaq. Mən o siz dediyinizi hər mövzuda tətbiq edirəm və bu arada yəni ki, mən demirəm ki, hər kəs belə eləməlidir və ya bu ideal sistemdir. Yox, sadəcə indi siz sual verdiniz ki, övlad, o ki, mənim övladım da olsaydı da eyni sistemi tətbiq edəcəkdim mən, eyni ideologiyanı. Yəni, valideyn olaraq övladıma istədiyim və ya yaxşı hesab elədiyim istiqaməti verəcəkdim və okey də, yəni mən elədim bunu, valideyn olaraq mən öz missiyamı düzgün yerinə yetirəyim. Biz xilaskar deyilik də, biz xilaskar, heç övladlarımızın xilaskarı rolunda oynamaq istəyirik, amma mənim izahı yanına yanaşanda biz xilaskar deyilik. Ona görə də mən o sistemi övladıma da, hə, övladım, bax, budur, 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 lazım kitabları verdim, məlumatlandırdım, nə bilim, oturdum oyla elə inklüziv bir multfilmə baxdım ki, oradan mesaj alsın və s. Bunları elədim, sonra da gəlir, rahat yatıra. Olacaqsa olacaq, olmayacaqsa olmayacaq. Mən Superman deyiləm də, ya. Bəs elə valideynlər var ki, uşağının fiziki qüsuru olanlar, olan övladlarından utanırlar. Bir də belə bir şey var da, Doppler zamanı. Ana bətnində olan zaman aşkarlananda ki, fiziki qüsuru var, əlilliyi var, artıq o hissələrdən bilmək olur ki, yəni indiki müasir texnologiya və s. uzi... Bəzi əlillikləri bilmək olur. Bəli, bəzi əlillikləri bilmək olur. Elə ya o zaman bunun qarşısını alırlar, bəli, dünyaya gətirmirlər və yaxud da ki, olandan sonraki uşaqlar evinə aparıb qoymaqları, aha, bu hallar var, hadisələr var. Var. Bu hallara qarşı olan yanaşman necədir? Valideynlər belə hallarda necə etməlidir? Sən fikrincə? Aha. Yəqin ki, bunlar da biraz insanlara şey gələcək, biraz standartdan kənar cavablar olacaq insanlar, hı-hı, üçün. Bəlkə onları necə qəbul edəcəklər. İlk növbədə mən düşünməyəm ki, konkret hansısa valideyn necəsə olmalıdır. Yəni, malı məli deyilən bir şey yoxdur da, yəni seçimlər var. Yəni, əgər bir valideyn istəyirsə övladını əlilliyinə görə, nə bilim, hansısa bir... ya ana bətnində dedik biz onu hələ eləyirlər ya da sonradan. Mən bu sahə üzrə söz deyə biləcək adam deyiləm də. Yəni, mən məsəl üçün bir axund deyiləm ki, durum dini tərəfdən nəsə deyim buna. Yəni, ən yaxşı halda mən əlillik məsələləri üzrə mütəxəssisəm, şəxsi inkişaf məsələləri üzrə təlimçi və coacham, düzdür? Hı-hı. Mən bu sahədə söz deyə biləcək adam deyiləm ki, hansısa valideyn yaxşı eləyir, pis eləyir, düz eləyir. Məncə, həyat seçimlərdən ibarətdir və hər bir şəxs öz həyatını seçməkdə sərbəstdir, bilmirəm. Yəni, bu sualı mən cavablandıra bilmərəm. Boyunuzun balaca olması sizin üçün hansı problemləri və ya tam tərsi avantajları yaradır? Boyumun balaca olmağı, bu arada yəqin ki, kiməsə maraqlıdır, deyim də, 1.20-dir deyəsən, ya da 1.22-dir, bir məhcələ deyil. Hə, boyumun ölçüsü budur. Boyumun balaca olmağının mənə problemlər yaradırmı? Yəqin ki, biraz restoranlar, yəni ümumiyyətlə xidmət alanda, hansısa xidməti alanda, orada adətən piştaxtaları, deyəsən, zürafələr üçün eləyirlər, boyu kimi də uzundur. Bəzən işte, əlilliyi olmayan insanlar çox narahat olur da orada, yəni ki, hansısa xidmət alanda, o, ya o şey, nə deyil, o servis olunan bir masadır, nə rəftdir də, o qədər hündür eləyirlər, niyə də o? Ya, o orada problem yaşayıram, etiraf eləyirəm. Boyuma görə problem yaşayıram, ya, qoltuq ağacları ilə işığı yandı, evin işığı yandırıb söndürürəm hündürdə olanda. Nə bilim, dəsmalı bunlarla götürüb asıram yuxarıda. Hər şey bir çıxış oldu. Təkamül eləmişəm də. Ümumiyyətlə, insanın ana missiyası hər şeydən öncə yaşamaq və yaşamaq üçün də təkamül eləməkdir də. Belə, üstünlüklər oldu ki, boyun balacadır deyə. Məsəl üçün, avtomobilimin içində arxa oturacağa qapını açmadan keçə bilirəm. Sükan arxasından birbaşa arxaya keçirəm. Sonra nə bilim, məsəl üçün yer az olan yerlərdə özümə yer tapıram. Daha kompaktdır. Hə, həyatda çox az yer tuturam, başqasının haqqına girəm. Yəni, belə, yəni... Mən bir dəfə bir şey, anekdot bir stand-up idi bir dəfə. Bala, yeni balaca boy. Deyir ki, ən böyük avantajım, deyir ki, su pulu az gəlir, deyir ki, tez şirirəm. Gecən gibi bu.
müasir tibbdə bəs bu əlilliyin hansısa bir inkişaf üçün nəsə var, köməkliyi üçün? Yəni qoltuq ağacının əvəzinə hansısa bir protezlər, hansısa bir köməkliyi göstərə biləcəyi bir avadanlıqlar araşdırmısınız ümumiyyətlə bu məsələləri? Bilirsiniz, bu əlilliklərin səbəbləri bir diaqnozlara gedir, dayanır da. Və insanlarda müxtəlif diaqnoz, 10 nəfər qoltuq ağacından istifadə edə bilər, amma onların əlillik olmasa, əlil olma səbəbinin diaqnozu fərqli ola bilər. Və hər diaqnoza mütləq, mən də elə uşaqlıqda elə bilirdim ki, ayda mən də filan şey olsa, mən də nə bilim, o vaxtki ağlımdan da sağalacam, nə bilim, filan. Yox, bəzi əlillik diaqnozları, yəni, özünə məxsus şey tələb edir də. Yəni məsəl üçün protez hər kəsə uyğun olmaya bilər. Ya da nə bilim, əlil arabasında oturmağın fərqli səbəbləri ola bilər. 2 nəfər əlil arabasına ehtiyac ola bilər, amma onun başqa cür arabaya ehtiyacı ola bilər. Mənim başqa cür arabaya. Amma tibbə gəldikdə bəli, tibb kifayət qədər yaxşı irəliyib və bu hal-hazırda amputasiya mövzusunda super irəliyib texnologiya və tibb. Nə, yəni tibbi avadanlıq baxımından deyirəm ki, daha çox amputasiya olunmaq mövzusunda yaxşı irəliyib. Yəni bəli, super protezlər var artıq ki, sensorla ötür. Özü ağıllı sensorlar var, hiss eləyir harda bloka. Artıq AI ilə süni intellektlə harda bilir ki, bloka düşmək lazımdır, ayağın özü bilir səndən yaxşı və s. və elə axır və dayanır, tormozur. Amma digər mövzularda indi dediyim kimi bu geniş sahədir, bilmək lazımdır ki, məsəl üçün bəli, süni intellekt alsa görmə məhdudiyyətlər üçün biraz xeyli şərait yaradır. Məsəl üçün məlumat ötürür ki, hal-hazırda nəyi görür, yəni eynək taxırlar və eynək mağaza girirsən və o eynək deyir ki, qarşında nə var və əlilliyi olan, yəni görmə məhdudiyyətli şəxs eşidir onu. Biraz, məncə bir 10-15 il sonra daha biraz inkişafdan sonra tam üçün tam hər şeyi həll edəcək. Hə, yəni biz burada bir də bir məsələ var ki, əlillik məsələsi biraz sosial mövzudur və bu heç də bir çox tərəflərin marağında deyil əlilliyi olan insanlara. Çox da lüks həyat. Lüks deyəndə, yəni, hər kəs kimi bərabər olacaq həyat sağlamaq. Çünki oradan pul gəlmir də. Əlilliyi olan şəxslərə hətta lap əvvəllər müftəxorlar kimi baxırdılar. Amma burada məsələ nədir? Burada cəmiyyətlərə görə dəyişir. Məsələn, əslində, hər bir əlilliyi olan şəxs potensial vergi ödəyicisidir. Əslində, əlilliyi olan şəxs üçün bərabər iş imkanları yaratsan, o da sənin ölkənə vergi verəcək və ya xaricdən vəsait mədaxil edə biləcək və s. Hə, ona görə bu beynə keçmək lazımdır ki, əlilliyi olan şəxslər üçün də necə deyim, hər kəs kimi resurslara bərabər çıxış imkanları yaradılsın. Yaxşı mövzuya toxundun. Qəmənlə sən haqqında sən neçə ildir istəyirəm və bir şəxsi biznesim vardı, hansı ki doğrudan da biz indiyə qədər belə virtual tanışdığımız var idi, bəlkə də realı tanışdığımız yox idi, amma doğrudan da cəmiyyətdə, mənim yaşadığım ölkədə belə insanın olub da sənin gördüyünü, sənin biznesindən söhbət gedir, görəndə çox sevinmişdim doğrudan da ki, yəni, halal olsun, insan özünə bir hasta bir sərhəd qoymadan bir bu biznes eləyib, çox da uğurlu biznes idi sənin gördüyün iş, işlərdən də nümunədən qoyarıq screenshotlarda insanlar başa düşər. Niyə satdın? Sonra da məni o incidən, o sənin çıxışların birində onu satdım artıq mənim deyil deyə bir çıxışını gördüm. Çox pis oldum. Yəni necə sevinmişdimsə, eyni qaydada da pis oldum. Hə, bəli, bəli, bəli. Nə oldu da yəni? Sizlər bunu mənə deyə-deyə qaytaracaqsınız mənə o, qaytaracaqsınız mənə o biznesə. Hə, az öncə sizinlə də qısa olaraq məlum danışdıq bu barədə. Mən işi çox böyütdüm, yəni, bəli, mən balaca kirayə yaşadığım mənzildə balaca bir masada o əl işi aksesuarlarını hazırlayırdım. Siz təsəvvür edin ki, 28 mayda kirayə yaşadığım evin balaca bir eyvanında mən onları düzəldirdim və bu cür şəraitdə ərsəyə gələn aksesuarlar Amerikaya gedirdi, Almaniyaya gedirdi. Yəni, çox böyük bir həcmdə xaricdən sifarişlər alırdım. Siz doğru deyirsiniz, hardan baxsan, kral işdi də, əlilliyin oldu, olmadı. Sonra sadəcə işi böyütmək, yəni böyüməli də bir şey inkişaf edirsə o böyüyür. Və böyüdükcə mənim məsuliyyətim artmağa başladı. Yəni, orada yeni əməkdaşlar cəlb eləmişdim ki, bu satışlarda mənə kömək eləsinlər deyə və sonra mən özümü yüklənmiş hiss elədim və
Ona görə də düşündü ki, bu biznes artıq mənim azadlığımı əlimdən alır. Seçim etmək qərarı lazım idi da. Ya bu biznesi böyütmək, yoxsa başqa bir biznes başlamaq. Mən başqa bir biznesə sahibkarlıq fəaliyyətinə başlamaq qərarına gəldim. Belə, ona görə satdım. Deyirsən ki, sifarişlərin çoxaldı. Bəli, bəli. Və sifariş çox olan bir biznesdə idarə eləmək daha da çətinləşir. İşçi tələbatı var, bəli, işçi bəli, lazım. Bəli, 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 böyümək lazım. Tam əksini eləməyə fikirləşmədim ki, tam əksinə sifarişin sayını aşağı salıb, aha, bu praktikada da var, dünyada da var, aha, qiymətin daha çox eləyib, bir limited olan bir məhsul çıxardasan ortaya. Bəli, bəli, bəli. Həftədə bir dəfə bir iş görüb, daha bahasa da sal. Qəşən sual verirsiniz. Yox, ağlıma belə bir variant gəlməmişdi, etiraf eləyirəm. Bəlkə də olardı. Başqa müxtəlif mənə ideyalar verirdilər. Bəs bu ideyanı verməmişlər. Gərək. Məsəl üçün, mən bir şey görürüm. Bilirəm, Türkiyədə də səfər eləməmişsə İstanbulda bir dənə yerdə bir dayı ilə nənə var. Bunlar qutaba oxşayan bir yemək bişirirlər. Bəlirli bir saatda bişirirlər. Saat 10-dan 12-yə qədər. 10-12 arası orada qırğın olur. Amma 12-dən sonra adam bağlayır. Yəni işləsə səhərə qədər işləyə bilər əslində. 10-12 arası mən bu vaxt satıram. Qiyməti də qat-qat baha qoyulur. Bəli, bəli, bəli. Eyni şey mən əslində sən eləyə bilərdin. Bir şəxsi bir brend olaraq. Edə bilərdim, amma etmədim. Bəlkə qaytarasın. Yox, bilirsiniz necədir? Yəni qəti peşman deyiləm. Yəni kim olsa mənim yerimə əminəm. Yox, kim olsa demə böyük bir faiz etibə insanlar peşman olardılar. Çünki o biznes satandan sonra mənim yaşadıqlarım kim yaşasa indi deyərdi ki, otur burada özün söyərdi də. Çünki mən demək olar ki, indi bir ildir, baxın, mən ciddi şəkildə, bir ildir stabil gəlirli bir yerim yoxdur hal-hazırda mənim o biznesi satandan sonra. Və ağlayır da, deyə-deyə ağlayır. Peşmançılıq var. Amma bəy, bilirsiniz, sən bir şeyə inanırsan və o qədər ona inanırsan ki, ən ali, ən akademik hesab elədiyin şəxs belə çıxıb desə ki, eləmə, sən deyirsən ki, yox, mən buna inanıram, eləyəcəm. Mən indi hal-hazırda gördüyüm işə o qədər inanıram ki, ona görə də yəni yaşadığım maddi sıxıntılar və s. heç nə məni bu yoldan hələ ki, ümumiyyətlə, narahatlıq verə bilmir mənə. Mən sizə deyim ki, mən indi daha çətin bir işə girişmişəm, daha çətin bir iş görürəm. Azərbaycanda tək başıma, heç bir şirkətdən dəstək almadan info bizneslə məşğul olmağa çalışıram və info produkt indi satmağa çalışıram insanlara. Bunun bir marketing strategiyasını qururam özüm üçün və info produktu satmaq fiziki produktu satmaqdan daha çətindir. Çünki sən məhsul yoxdur. Məhsul fikirdədir, okey? Düşüncədədir, infodadır və sən alıcıya inandırmalısan ki, valla bu sənə lazımdır. Bax, info biznesi mən də fikirləşmişdim açığı bir ala. Rusiyada yaxın, ən belə yaxınımızda, Rusiyada bu çox məşhurdur. Həddən artıq yəni insanlar buna gedir. Telegramda kanallar var, orada məlumatlar paylaşılır. Biz amma cəmiyyət olaraq, hal-hazırdakı cəmiyyət olaraq, biz daha çox offline, yəni lokal kurslara bəli, daha çox önəm veririk və lokal təlimə önəm verən insanlar. Online olanda, hətta mən özümdən götürüm, mən də beləyəm. Mən xoşlayıram offline olsun, müəllimlə üzbəüz olum, o təlimə gedim, o insanın siması görüm. Yəni, öyrəndiyim onlinedan dəhşət çox şeylər var, amma mən yenə də ona daha çox üstünlüyü verirəm. Ki, offline olmağı daha yaxşıdır. Bəlkə də indi deyəcəklər ki, bu qədər müasir şeylərdən danışır. Amma offline-ı şeylən bir misal var. Online-ı bəyənmir. Yox, mən offline-ı nəyə görə bəyənirəm? Mən həmin offline-ı getmək üçün, hə, vaxtım gedir, online-la daha müqayisə eləsə, vaxt xərcləyirəm, həmin o vaxtda daha dəyərli iş görə bilərəm, hamı desə. Amma offline-ın lokalın olan şey nədir? Mən bayaq siz o birinci dediyiniz söhbət, o getdiyiniz əziyyət var, o yolu gedib çatmışsınız, o təlimə çatana qədər olan əziyyətiniz, xərclədiyiniz vaxt. Onu belə mən özümdə motivasiya çevirən adamam. Ki, mən durub telefonu açıb sırazı bunu almadım. Getdim, əziyyət çəkdim, saatlarla gözlədim. Hə, mənim ömrümdən, vaxtımdan getdi. Amma mən ona görə əziyyət çəkdim. Yolda bir hansı bir hadisə baş versə belə, avtomobili əssəm belə, nəsə olsa, pis, yaxşı, istənilən bir şeyi ona bağlayacam və onu daha dəyərli edəcəm. Azərbaycanda da mənim kimi insanların bir dəqiqə çoxluğu var da, düşüncə çoxluğu var ki, info məhsula daha az tələbat var. Sən bu riski gözə almışsan ki... Hə. İndi bir də bir yanaşma deyəcəm. Mən 2-3 ildir həyata biraz yeni bir eynəklə baxıram, yeni bir filtrlə baxıram. Bu nədir? Müəllimimə təşəkkür edirəm, buradan salam göndərirəm mənə bunu öyrətdiyi üçün. Müəllif mövqeyindən baxıram
müəllif, hər şeyin müəllifi mənəm. Və mən ümumiyyətlə düşünmürəm ki, Azərbaycanın əhalisində nəsə problem var, bizim insanlar fərqlidir falan və yox. Qızıl kimi, yəni ümumiyyətlə çox sevirəm həqiqətən mən insanlarımızda, cəmiyyətimizdə. Hətta onlar infoprodukta inanmasalar da, ya da nə dəyər verməsələr məsəl üçün falan. Məndən soruşurlar ki, sən nə biz indi nəyinə məşğulsan? Deyirəm ki, indi təlim satıram, kurs satıram, nə fərdi seanslar satıram. İlk aldığım reaksiya biz nə olur? Azərbaycanlılar öz inkişafına pul xərcləyir ki, göyə. Okey, tutaqım hətta xərcləmir. Sən inandırdın onu ki, ona bu lazımdır. İnandıra bildiyin bir mütəxəssis olaraq ki, ona bu lazımdır. Yəni, sən inandıra bilməmişsən. Problem səndədir. Mən ilk təlimimə, onlayn təlimimə, 21 dənə bilet satmışdım. Yanvar ayının, özdə bu ilin yanvarın biri başladı mənim təlimimsiz. Təsəvvürsiz insanlar, 31 dekabr. İstirahət günü. Gecənin paxmeli. Kakoyta Murad çıxır, deyir ki, təlim var, gəlin, yanvarın biri, qoşulun mənim təlimimə və pul verin buna görə. Və 21 nəfər elədi bunu. Yəni, demək istəyirəm ki, və mənə dostlarım deyirdi ki, eləmədə, heç olsun yanvarın biri yoxdur, qoy insanlar istəyir, deyirəm, yox, gələn gələcək. Və gəldilər onlayn təlimə, Zoom üzərindən qəşəyib biz yadından çıxı, 6-7 gün təlim keçirdik. Sonra biraz mənə ara verdim. Ümumiyyətlə, pul qazanmaq siz bu mövzudə məncə kifayət qədər təcrübəlisiniz ki, inanc məsələsidir pul qazanmaq və nə qədər qazanmaq. İnanc məsələsidir, yəni sənin vizyonun olmalı, yəni vizyon məsələsidir bu. Ölkə, resurs falan, biz bilirik ki, hansı ölkələrdən hansı insanlar çıxıb, hansı resurslarla çıxıblar. Yəni odur ki, yəni səndədir top, müəllif sənsən. Bəs şəxsi münasibətlərdə necəsiz? Yəni sevgiliniz var, ümumiyyətlə qarşı cinslə münasibətlərdə özünüzü necə dəyərləndirirsiniz? Bunu yəqin ki, ilk dəfə də sizin efirinizdə deyirəm. Mən bu yaxınlarda 7 illik bir münasibətim bitdi. Sual belə. Bu qədər. Yəni, 7 illik. Və 7 illik münasibətim bitdi və belə standart sevgi münasibəti deyil də çox belə. Yəni, 7 il artıq özü deyir də hər şeyi. Əsas hobbilərin nədir və boş vaxtlarınızı necə səmərəli dəyərləndirirsiniz? Hobbilərim mobil fotoqrafiya, mobil videoqrafiyada, həmçinin yazı yazmaq, məqalə yazmaq. Belə dəyərləndirirəm, bilmirəm, bir də son zamanlar mental sağlamlığım üçün daha çox aktivitələr edirəm. Bu nədir, biraz tək qalmaq, məsəl üçün sosial media detoksu eləməyə çalışıram və s. Boş vaxtlarımı çalışıram, biraz özümlə daha çox zaman keçirməyə xərcləyim. Əvvəllər maksimum çalışırdım, boş zamanım olmasın və olanda da onu mütləq xarici faktorlarla doldurmağa çalışırdım boş zamanlarımı. İndi isə boş zamanım olanda çalışıram onun böyük bir hissəsini özüm-özümlə qalmağa xərcləyim. Biraz da yeni insanlarla əslində tanış olmağı sevirəm. Heç paxıllıq hissi olub ki, fiziki əlilliyi olmayan insanlara ki, mən deyil olmaq istəyərdim və içində bir paxıllıq hissləri. Çox səmimi deyirəm, belə xatırlaya bilmirəm bu barədə, amma zaman-zaman özümü nədə tutmuşam. Bəzən təkcə özdə burada təkcə fiziki imkanlarda yox, nə bilim, hətta maddi imkanda da bəzən olub ki, özümü bir siz harada yaxalamışam. Müqayisədə ki, ayda, bu, məsəl üçün, düşüncə olaraq orada deyil, amma gör, məsəl üçün, necə bir resurslara sahibdir, maraqlıdır da mənə. Özümü bax, burada yaxalamışam, bunu müzakirə eləməyə hazırlaşanda özümü sorğulamaya. Sonra bir iki dəfə özümü belə tutmuşam. Yəni, səmimi istəyirəm. Onu da sizə yalanlayın ki, yaxı, heç vaxtı heç kəsə paxılayın. Bir iki dəfə belə olub, amma ümumi olaraq sırf əlilliyimlə bağlı insanlara paxıllıq eləməmişəm ki, ayda onun fizik imkanları məndən daha genişdir. Nəyə görə eləməmişəm? Çünki, baxın, çox maraqlıdır ki, mənim əlilliyimin olmağına baxmayaraq, mən deyəm, fiziki də özdə mənim əlilliyimdə resurslarım limitlidir daha çox. Fiziki resurslarımı daima kompensasiya eləmişəm öz zehnimlə. Daha doğrusu, əlilliyimi zehnimlə kompensasiya edib son nəticəyə çatmışam hər zaman. Yəni, məsələn, tutam ki, mən 5-ci mərtəbədə yaşamaq istəyirəm, ya da 5 kilometr o tərəfə getmək istəyirəm, deyim də. Ora var, mən öz ayaqlarımla gedim, tutam ki, 5 kilometr sonraya. Bir də var, mən minim bir dənə avtomobilə gedim ora, düzdür. Nəticədə nədir, mən ora getmək istəyirəm də, düzdür. Ayağımla getdim, avtomobillə getdim, fərqi var, yoxdur. Əgər məqsəd ora çatmalısa. Mən hər zaman öz fiziki imkanlarımı, öz zehnimlə kompensasiya edəməyi bacarmışam. Ona görə də, məsələn, tutam ki, kimsə qaçırsa,
mən qaça bilməyəsə, bu məni çox da narahat etmir. O qaçanda adrenalin yaşayırsa, mən də adrenalin əgər yaşamaq istəyirəmsə, başqa cür yaşayıram. Fərqi nədir ki, nəticə adrenalin istəmirsən sən. Yəni ki, bax belə, ona görə insanlara yox, paxıllıq eləməmişəm. Motivation coach kimi fəaliyyət göstərsən, insanlara motivasiya verdikdə ən əsas toxunduğunu, kulminasiya nöqtəsi ən çox nədir? Deməli, şəxsi inkişaf mən coach olaraq çalışıram. Şəxsi inkişaf. Motivasiyanı, elə bil ki, burada ana məqsəd mənə motivasiya vermək deyil. O artıq düşür ikiyə və avtomatik yaranan bir şeydir ki, hə, insan motivasiya alır. İnsanlara mən nə tövsiyə edirəm daima, əgər belə deyək, coach kimi, yox, ilk növbədə, belə deyək, mütəxəssis kimi. Coach çünki məsləhət vermir, o ayrı bir mövzudur, müzakirə mövzudur. Videolarımda, məsəl üçün, şəxsi inkişaf video blogerlərində mən bu videoları çəkirəm və s. Burada daha çox insanlara mən tövsiyə edirəm ki, özləri nə edə bilər, o cür baxsınlar da həyata. Yəni, başqaları mənim üçün nə edə bilər, yox, özüm nə edə bilərəm. Çünki başqalarından gözləmək biraz səni burada qurban mövqeyinə salır, amma özüm nə edə bilərəm, müəllif mövqeyinə qoyur səni. Sən onda daha çox güc hiss edirsən. İnsanlar nə zaman xoşbəxt olur, özün güclü hiss edəndə. Hə, əgər güclü olmaq istəyirsən, sən müəllif kimi bax və mən nə edə bilərəm. Onda yoxsa sən başqalarının etməli olduğunu düşünürsənsə, burada gücü də verirsən başqalarına. Öz gücü, səlahiyyətləri verirsən başqasına. Ona görə də, yəni mən indi kimsə məsəl üçün problem danışanda ya da şikayətlənəndə deyirəm ki, okey, bu hadisə baş verib. Sən burada öz payını görməyə başla. Yəni ki, mənim rolum nə oldu ki, bu oldu? Deyir ki, məsəl üçün ayrılıq, zaten ki, mən ayrıldım. Sən nə edin ki, ayrıldın? Yəni, qarşı tərəf məni deyir, atdı getdi, məsəl üçün. Okey, sən nə edəmişdin ki, yəni, deməli, səni atıb gedə biləcək biri ilə münasibət qurmuşdun da. Yəni, sən belə də bağanda minimum belə olur da. Yəni, hər birimizin bütün bizim başımıza gələnlərdə çox cüci də olsa payımız var. Və bu payı görmək, onu sonra dəyişdirmək özümüzdə. Problemi varsa həll eləmək. Hə, və bu ləzzət eləyir də. Yəni, mən onu tövsiyə edirəm ki, sən bax nə edə bilərsən, nə etmirsən və bundan sonra nə edə bilərsən. Müəllif kimi yanaşmaq insana güc verir. Bizdə ölkədə yenə də o problem deyək buna. İnsanlar biraz coachla psixoloqun fərqini bilmir. Coachun yanına nə vaxt yaxınlaşmalıdır, bunu bilmir. Demək olar ki, 10 bal üzərindən qiymət versən, bəlkə bir belə yoxdur da. Yəni, bəli, burada. Bəli. Sənin işin, əgər tələbat olmayan yerdə təklif vermək daha çətindir. Hə, doğru qeyd edirsiniz. Çox düzgün qiymətləndirmədir. Sən işinin çətinliyin əslində birinci tərəfdən başa düşməlisən, düşməlisən ki, mən çox bir dərin və dar bir yerə gedirəm. Doğru. Mən birinci missiyam bunu çatdırmaqdır. Hələ ki, yəni necə inkişaf edərsən, yox. Birinci sən coachun nə olduğunu insanlara verməlisən. Düzdür. Sən, mən, digərləri, hansı ki coaching eləmək istəyən bəli, insanlar bəli, bəli. Bunu verməliyik ki, qardaş, coach budur. Sən bunu belə getməlisən. Ondan sonra, tələbatı yaradandan sonra artıq, sən artıq burdan üzrə təklif verməyəsən. Yəni, bir fırlamalsan da ortada. Doğru yəni, birinci sən bunu eləməyəsən, sonra bunu doğru, olmalıdır. Doğru, doğru. Və bu, biraz vaxt alan bir periyoddur da. Yəni, bunların hamısını analiz edib girmirsən coaching məsələlərinə. Məndə əslində təkcə coach yox, həm də bəzi mövzularda, məsəl üçün, məsləhətçi və mentorluq da edə bilirəm, bəzi mövzularda. Amma bəli, coachluq Azərbaycanda biraz qəlizdir. Coach olaraq fəaliyyət göstərmək, onu, necə deyim, xidmət olaraq təklif etmək çox doğru qeyd edirsiniz. Çətinliyi nəzərə almışam, əlbəttə, və ləzzət edir də mən nəyəsə belə... Mən ləzzət alıram, çətin şeylərdən ləzzət alıram. Ona görə də düzdürsünüz. Baxın, coachluq konsultasiya deyil ki, bizdə daha çox, məsələn, psixoloqa ehtiyac var ölkədə, mən görürəm, tələbat çoxdur. Gedim, Amma hələ də o deyil, də gedim, ağlayım, şikayətlənim, məsəl üçün, ya da ki, baza ehtiyaclarını, hələ insanlar psixoloji baza ehtiyaclarına təmin eləməyə çalışırlar. Coach sənə yəni hansısa artıq hədəflərində köməkdir və o hədəfləri də sənə belə hazır bişirmiş şəkildə əlvə ya da ağzıva vermir də. O deyir ki, gəl səndə aydınlanmalar yaşadaq, sən özün başa düş ki, nəyi necə istəyirsən və
coach sənin öz potensialını üzə çıxarmağa sadəcə kömək edir. Əvvəl qonağımız var idi, psixoloq. Eyni söhbət olmuşdu orada. Bəli, bəli. Çünki psixoloqla da biz coaching məsələsini danışmışdıq. Mənim məsələn belə bir yaxın vaxtlarda bir dostumun bir sözü var idi. Niyə Azərbaycanda bu problemdir və coach, motivasiya, motivatorluq niyə Azərbaycanda onun fikri ilə olmayacaq? Deyə bir düşüncə var. Hətta belə bir müqayisə eləmişdim mənim. Çünki git bax deyir xarici, ən belə bildiyimiz, bizə daha yaxın olan dilinə görə də belə Türkiyə və Rusiya. Yəni qonşu içində olduğumuz, bir tərəfdən dini, bir tərəfdə sovetin vaxtından çıxmağımız, dil rahatçılığımız var. Bunlarda motivasiyaya bax, coaching-a bax, ümumiyyətlə. Həm motivasiya tərəfindən, həm şəxsi inkişaf tərəfindən. Məsələ nədir? Mən onu deyəndə sonra oturub araşdırdım və aha, belə də çıxdı. Bizdə və özümüzünkilərə baxdım. Okay. Azərbaycanda olan. Okay. Sən, digərləri və hətta özümü belə götürdüm, o yerinə qoydum. Deməli, düşüncədə bizim problemimiz odur ki, biz Rusiya və Türkiyədən götür, insanın bir problemi olan da, onlar nəyir? Bax, sənin kimi, mənim kimi, başqaları və coachingdə motivatorlar, hətta belə deyim, motivator əslində belə bir şey yoxdur. Motivasiya verəcəyi bir videolar. Şəxsi deyir, yəni, face olmaya da bilər, sifət olmayan bir motivasiya videoları çıxır qabağına. Bizimki baxır, Azərbaycanın 90, hamı yay deyirəm, amma 90% bu belədir. Praktikada yəqin ki, məndən razılaşarsan. Baxır, bir sən neyir? Yazdığı və düşündüyü bir şey. Buna bax, keftə deyə, mən vəziyyətimdəsən, mən oturub ağıl örgədirsən, mənə yazılanlardan deyim, oturmuşsan isti kreslonda, görür orada qara kreslon var. Elə bilir ki, mən həyatda hər şeyim bombadır. Bəli, bəli. Bilmir də, yəni, bunun belə çəkməyin belə rasxodları, xərici nə qədərdir ki, mən bunu girmişəm bu işə. Bəli, bəli. Oturmuşsan orada isti yerində, mənə məsləhət verirsən. Amma o birsilər, digərləri. Mən sevmirəm ölkə olaraq müqayisəyəm. Amma bu budur, düşüncə olaraq budur. Həm də mənə o dostumun dediyi bir dənə söz var. Deyir ki, Azərbaycanlı bir insan dara düşəndə, problemə, depressiya düşəndə ya içki məclisindən, ya çayxana məclisindən çağırdığı adam bilirsən kim olur? Öz səviyyəsində problemi olan adam. Sən daha var imkanlı adam çağırmalısan. Sən onunla söhbət edib motivasiya almalısan. Bizdə bu bacarılmır. Bizdə bu insanlarda bu qınaqdır. Ki sən yaxşı vəziyyətdə oturub mənə ağıl verirsən. Sizin o dostunuzun dediyinə də elə mən də indi iki dənə bir şey, iki element əlavə edirəm ki, biri odur ki, bəli, elə əsa bayaq da dedim mən. Çünki o sizə o isti oturacaqda oturmuşsan deyən adam, məsəl üçün, qurban mövqeyindədir. Yəni ki, müəllif mövqeyindən baxmır ki, okey də, müəllif mövqeyindən baxsa deyir ki, okey, mən də eləyə bilərəm də bunu. Və ya o necə eləyib ki, buynuzu var, yoxdur da, okey, deməli, mən də eləyə bilərəm. Amma qurban kimi baxır deyə, o deyir ki, mən qurbanam, ona görə mən eləyə bilmərəm artıq. Mənim ki gətirməyib, mənim şəraitim o deyil, zırt-bır. Bizdə qurban çoxdur da, qurban olunan olanlar çox. 100%. Bax, yeganə fərqlərdən biri, əsas, o dostunuzun dediyinə, bizdə qurban mövqeyində olan insanların sayı çoxdur. Bəli, bu danılmazdır. Nə qədər də mən də ölkəmdən razı olsam da bunu qeyd edirəm. Fərdlər müəllif kimi baxmır. Zərər çəkmiş kimi baxırlar həyata. Fiziki məhdudiyyətli olmasaydın. Aha. Daha uğurlu olardın, yoxsa hal-hazırdakı uğurların elə buna görə olub? Okey, buna çox səmimi və belə maraqlı cavab verəcəm. Mən demirəm ki, belə bax cümlələr var ki, Tanrının mənimlə bağlı planları var, Allahın mənimlə bağlı planları var, ona görə mən belə doğulmuşam. Yox, mən belə düşünürəm, çünki mən eksperiment doğuşan deyiləndə Tanrı mənimlə belə öz planları üçün mən belə yaratsın. Amma və lakin, bəli, mən bugün Murad Məmmədov edən mənim elə unikallığımdır, əlilliyimin olmasıdır. Çünki mən bu sahədə çox inkişaf eləmişəm. Ümumiyyətlə, mən nə qədər çox çətinlik, o qədər çox inkişaf. Bu, müzakirəsiz məsələdir. Çətinliyi görən insan daha çox inkişaf edir. Ona görə də mən bugün bütün inkişafımı borcluyam çətinliklərimə. Okey? Yəni, məsəl üçün çox sadə. Mən görürdüm ki, mən təhsilim yoxdur, düzdür. Mən əliliyimə görə məktəbə gedə bilməmişəm. Mən deməli, nəyi fikirləşdim? Mən dedim ki, mən əliliyi olmayan orta statistik bir insan bu ölkədə iş tapmaqda çətinlik çəkirsə, əlilliyin varsa, Murad, sən iki qat çətinlik çəkəcəksən. Deməli, nə eləməlisən? Sən iki qat ekstra çox çalışmalısan. Və
Bu mənə yəni bunu rutinə çevirməlisən də, bu iki qatlı rutin eləyib gündəlik. İki qat hər şeydə iki qat üstün olmağa çalışmalısan. Çünki məsəl üçün məcazi məndə 1-0 geridəsən də. Və bu düşüncə mənə bu gün rahat göz yumulu şəkildə, məsələn bir insanın, orta statistik bir insanın bir ixtisası, iki ixtisası varsa, mənim 3-4 ixtisasım var, hansı ki mən onlardan maddi gəlirlərimi təmin edə bilərəm və edirəm, ya da nə bilim ki, öz emosional halımı yaxşı idarə edə bilirəm və s. və ilaxır. Nə görə? Çünki bu çətinlikləri görmüşəm də mən. Və mən həmişə uşaqlıqda arzu edirdim ki, mən müstəqil olum, heç kəsdən aslı olmayım. Və bu əslində ideal bir şey deyil, bunun üçün əlilliyin olmağı. Yəni, okay, sən əlillik var və sən daha çox çalışırsan və nəticə daha çox azad olursan da. Bax belə. Bəs elə bir insan var ki, sənə yəni motivasiya elədi, səni ayıltdı, yoxsa sən bunu özün bacardın? Mən etiraf edirəm ki, mən çox istəyərdim demək ki, kimsə oldu mənə motivasiya verdi. Biraz rahat olardı da. Amma yox, mən həyatda belə bir insan almayıb ki, mən ona baxım və o mənə əsas stimul qaynağı olsun, mənbəsi olsun. Dediyim kimi, elə motivasiya həmişə öz çətinliklərim olub. Və orada çətinliyin önündə də dayananda iki dənə qapı var. Qurban yazılıb birinin üstündə, birinin üstündə yazılıb müəllif. Hansını seçirsən, o cürdə davam edirsən. Mən yəni müəllif seçmişəm və ona görə də mənə həmişə motivasiya öz çətinliklərim olub. Həyatdakı ən böyük arzum. Təsəvvür elə, bu qədər söhbətdən sonra deyirəm ki, şey olmaq, qoltuq ağaclarını atıb rahat gəzməyiz. Zarafatdır əlbəttə ki. Bəy, biraz qəribə gələr, inandırıcı gəlməyə bilər. Mən belə həyatda arzularım, xəyallarım çox yoxdur. Çünki nə istəyirəmsə eləyirəm, nə istəyirəmsə eləyirəm, belə siyahı halında yığılıb qalmır da. Maddi, mənəvi. Və onları da bağa eləyirəm də. Yəni ki, çox pul, uşaq, ailə və s. Yox, hələ ailə düşünmürəm yaxın gələcək üçün. Maddiyyat da inandırım sizi ki, lazım olan qədər qazanıram. Və indi biraz, hə, yüngül var, biraz son zamanlarda mən də arzu yaram ki, biraz maddi gəlirimi artırım. Kəşf biznes satmalı. Bir ildir biraz az qazanıram. İndi istəyirəm ki, biraz hədəflərimdən biri odur ki, biraz maddi gəlirlərimi artırım. Yaxın gələcək üçün maddi gəlirlərimi artırmaq planım var. Başqa bir belə yoxdur. Hər şeyə eləmişəm də, nə istəyirəm, eləyirəm. Son olaraq, buradan fiziki məhdudiyyəti olan insanlara nə demək istəyərdin? Bir mesaj və ya motivasiya ola bilər, mesaj ola bilər. Yəni, sən necə bacardın onları, bacarmadı və yaxud necə bacarmalıdır? Bəli, gözəl sualdır. Mən burada əlilliyi olan şəxslərə demək istəyirəm ki, özlərini qurban kimi görməsinlər, özlərini zərər çəkmiş kimi görməsinlər və necə deyim, və həmçinin də əlilliyi olan şəxslər düşünməsin ki, onların əlilliyi var deyə, dünya onlara borcludur, ölkə onlara borcludur. Yox, heç kəsin sizə borcu yoxdur, sizin əlilliyiniz var deyə. Onlar sizdən xahiş eləməmişlər belə doğulmağı və ya sonradan bu zədəni almağı. Ona görə də bu bir, necə deyim, bir hadisədir, əlilliyinlə doğulmaq ya da sonradan əlillik. Bu bir hadisədir və bu hadisəni də gələcəkdə necə olacağı sizin əlinizdədir. Sizin yanaşmağınızdadır özünüzə. Yəni ki, mən Murad Məmmədov istər əlilliklə doğulmuşam və sonra da istər müxtəlif çətinliklərlə rastlaşmışam bu həyatda. Minimum, belə deyək, bax, minimum deyirəm, resurslardan minimuma. Belə bil ki, sən çox təksən də. Həm çox təksən, həm də çox əlilliyin var sənin. Bax, mən məsəl üçün əlilliyimə də baxsaz, görəcəksiniz ki, özünə görə kifayət qədər, məsəl üçün, çətin bir əlillik statusudur da. Məndə boy, balacadan əlavə qoltuq ağacları ilə gəzmək, məsəl üçün, sümüklər zəif idi, əvvəl əlav testi sınırdı və s. və ilaxır. Çox minimum, maddi olaraq mən az təminatlı, məsəl üçün, özümə görə vaxtlarım olub. Və bu qədər minimum resurslarla mən gəlmişəmsə, nələrsə əldə eləmişəmsə, mən o deməkdir ki, bunu eləyə bilər hər kəs. Doğrudan eləyə bilər. İstəsə. Yəni, ona görə də heç kəs deməməlidir ki, yox, bu mənə kimsə dəstək olmalıdır. Heç kəs borcu deyil. Yəni, heç ailənizin də sizə borcu yoxdur.
Yəni ki, bəli, bu bir qəribə gələcək insan. Valla yoxdur. Ailən borclu deyilsən, əlilliyin var deyəsən. Yəni ki, gözləməmək lazımdır ki, kimsə birinci sənə nəsə eləyəcək. Birinci özün nəsə eləməlisən ki, bir balıcılıqla başı fliyib itəliyərlər səni qabağa. Çox sağ ol, gəldin. Fikirlərimi paylaşdın. Gələcək kariyeranda, gələcək coaching kariyerasında uğurlar arzu edirəm. İnşallah ki, alınar. Bəli. Çox ümid edirəm, alınar. Bizdən nə lazımdırsa yanındayıq, köməyindəyik. Sağ ol, çox sağ ol. Bu videonun da sonuna gəldik. Gələcək videolarımızda qonaq ismində kimlər görmək istəyirsinizsə, şərh bölməsində qeyd edə bilərsiniz. Üzləşməyə baxırdınız. Özünüzə və üzünüzə yaxşı baxın.